Pul insanı çox dəyişir. İnsan var pulu alır, pul da var insanı alır. Pulu alan, pul alan insan var ha, o insandan heç vaxt sən xeyir görməyəcəksən. Pula satılan insan həyatda qiriyyətini də satar, namusunu da satar, şərəfini də satar, evin içini də satar. Mən elə insanları həyatımdan bızqırt eləmişəm. Jetona satılan insanlar mənim həyatımda yoxdur. Mən elə insanları çıxartmışam həyatımdan. Çünki elə insanlar sabah hər şeyini satar, əqidəsini də satar, hər şeyini satar. Elə insanlar mənlik deyil. Pulun satın alacağı insanları mən həyatımdan çıxartmışam. Pulla, dəstəklə, dəyişən insanlar var, hardan gəldiyini unudan insanlar. Unutma ki, insan hara gəlibsə, orada gedəcək. Allah verir sənə, amma səni sınayır. Və bir müddətdən sonra sənin əlindən alıb, yenə səni sınayır. Ona görə də mən